Salam, vaxtınız xeyir olsun. Real Interview bu vaxtı sizinlə mənəm Kamil Eldaroğlu. Bu günləri Real Interview'da biz Azərişığın fəaliyyətindən danışacağıq. Azərişıq Azərişıq Səhmdar Cəmiyyətinin yaranmasından 6 il ötür. Təfərrüatları isə elə qurumun mətbuat xidmətinin rəhbəri Vaqif Aydınoğlu ilə müzakirə edəcəyik. Vaqif mənim, hər vaxtınız xeyir olsun, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun, mən tamaşaçılarımızı salamlayıram, sizləri salamlayıram. Təşəkkür edirəm. İlk növbədə mən bütün Azərişığın kollektivini təbrik edirəm. Və ilk olaraq istərdim, bizə bu 6 il müddətində görülən işlər barədə qısa da olsa məlumat verəsiniz. Böyük məmnuniyyətlə. Öncəliklə onu vurğulayım ki, məhz bugünkü gün, fevralın 10-u 2015-ci ildə Cənab Prezident İlham Əliyevin sərəncamı ilə Azərişıq ASC fəaliyyətə başladı. Bir məqamda vurğulayım ki, elə Azərişıq adının özü də Cənab Prezidentin təklif olub ki, qurum məhz belə adlandırılsın. Təbii ki, bu 6 il ərzində görülən işlər, kifayət qədər işlər görüldü. Hər ilin özündə, belə deyək, yeni-yeni bir çox yeniliklərin tətbiq olunması ilə müşahidə olundu. Bu arxa 6 ilə baxanda görülən işlər, ümumi mənzərə, belə deyək, tam canlanır. Ümumiyyətlə, bu dövr ərzində ümumilikdə 500-dən çox kənd və yaşayış məntəqəsində tamamilə elektrik enerji sistemi, belə deyək, sıfırdan quruldu. Yeni naqillərin çəkilməsi, dayaqların dəyişdirilməsi, transformator məntəqələri, hətta sayğaclar belə 500-dən çox, belə deyək, təkrar edeyim ki, kənd və yaşayış məntəqəsində elektrik enerji təchizatı tamamilə sıfırdan quruldu. Yalnız ötən il ərzində 50-dən çox kənddə elektrik enerji təsərrüfatı, elektrik enerji sistemi tamamilə yeniləndi. Bundan başqa, innovativ yeniliklərin tətbiq olunması, bir çox bölgələri də əhatə edən ağıllı şəbəkələrin formalaşdırılması, bir çox, çox böyük bir yeniliklər oldu. Bizim üçün, belə deyək, Azərişıq üçün bir imtihan dövrü isə vətən müharibəsi, 44 günlük müharibə dövrü oldu. Hansı ki, bu ümumilikdə dövlətimiz üçün, xalqımız üçün əhəmiyyəti hamımız üçün bəllidir. Amma bizim üçün də bir sınaq dövrü, sanki bir imtihan dövrü idi. Çünki müharibənin ilk günündən itibarən Azərişıq öz fəaliyyəti ilə, belə deyək, əsgərlərimizlə çiyin-çiyinə dayandı. Hələ müharibə dövründə ilk günündən itibarən xüsusi qərargah yaradıldı Azərişıq ASC rəhbərliyinin tapşırığı ilə və belə deyək, həmin dövr üçün cəbhə xətti, təmas xəttinə əlavə mal materiallar göndərildi, generatorlar göndərildi, işçi qruplar 24 saat fəaliyyət göstərən qəza xidmətləri orada fəaliyyəti. Yəni, bu dövrün özü, istər 44 günlük o qızğın müharibə dövrü bizim üçün həqiqətən də bir imtihan dövrü oldu. Və xalqımızla, dövlətimizlə birlikdə belə deyək, bu imtihan dövründən uzaq çıxa bildik. Vaqman, bu böyük vətən müharibəsi ərəfəsində təbii ki, biz də reportyor olaraq cəbhə bölgələrinə ezam olunmuşduq. Xüsusilə yadımdadır, Zəngilana gedən ərəfədə hələ döyüşlər davam edirdi. Biz Mincivan qəsəbəsində bir çəkiliş həyata keçirməli idik. O zaman yol kənarında Azərişıq əməkdaşlarının da məsələ iş başında olduğunu gördük. Az öncə də siz vurguladınız. Müharibənin qaynar vaxtında da artıq mal və tədarüklərin ora göndərilməsi, işıqlandırma sisteminin həyata keçirilməsi ilə bağlı. Amma bu günləri həmin azad olunan ərazilərimizdə, hansı ki bu, biz Böyük Vətən müharibəsində bu zəfəri yaşadıq. Bu günləri əsas məsələlərdən biri də Şuşanın elektrik enerjisi ilə təmin olunması idi. Şuşa ilə bərabər digər bizim yaşayış nöqtələrimizin elektrik enerjisi ilə tam təmin olunması idi ki, bu günləri işlər hansı mərhələdədir və qarşıda bizi o ərazilərin fasiləsiz tam elektrik enerjisi ilə təmin olunması istiqamətində işlər gözləyir. Bəli, tamamilə doğru buyurursunuz. Cənab Prezident İlham Əliyevin müvafiq fərmanı oldu. İşğaldan azad olmuş ərazilərdə xüsusi dövlət əhəmiyyətli binaların ilkin mərhələdə elektrik enerjisi ilə təmin olunması məsələsi. Məhz bunu rəhbər tutaraq Azərişıq ASC Azərişıq Qarabağda layihəsinə start verdi. Məhz bu layihə çərçivəsində belə deyək, ilk Cəbrayıl şəhərinin mərkəzi elektrik enerjisi ilə ən qısa müddətdə təmin olundu. Daha sonra Hadrut qəsəbəsi və Hadrutun ətrafında olan kəndlər, hansı ki, Xocavənd rayon ərazisinə düşür, kəndlər təmin olundu elektrik enerjisi ilə. Onu da qeyd edeyim ki, bugünkü günə, belə deyək, Cəbrayıl və Hadrut qəsəbəsi daxil olmaqla tam dayanıqlı elektrik enerjisi ilə təmin olunub deyə bilərik tamamilə. Daha sonra növbəti bayaq vurguladığımız kimi Şuşa şəhərini elektrik enerjisi ilə təmin elədik. Bugün də
böyük fəxrlə deyirik ki, 28 illik fasilədən sonra Şuşa şəhərində Azərbaycan işığı yanır. Və bu işlərimiz davamlı olaraq gedir. Hazırda Suqovuşan ərazisində 35 kilovoltluq, iki dövrəli çox müasir, innovativ bir xətt çəkilir. Yaxın vaxtlarda həmin ərazidə də işlər yekunlaşacaq. Suqovuşan qəsəbənin özündə demək olar ki, daxili şəbəkənin tamamilə yenidən qurulub. İşlər, qeyd edildiyim kimi, 35 kilovatlı xəttdə işlər davam edir. Bundan başqa Ağdam rayon ərazisində elektrik enerjisi verildi. Orada bildiyimiz kimi monitoring mərkəz var. Oranı təmin elədik. Və işlərimiz bugün də davam edir. Və ən vacib olan odur ki, belə deyək, ilkin mərhələdə bir çox yaşayış məntəqələri fərmana uyğun olaraq ilkin mərhələdə həmin ərazilər təmin olunub. Amma bununla belə, ümumilikdə işğaldan azad olunmuş ərazilərlə bağlı çox müasir, innovativ yenilikləri özündə ehtivə edən smart, ağıllı şəbəkələr sistemi ilə əhatə olunmuş kompleks planımız var, layihəmiz var və bu layihənin də belə deyək, artıq mərhələli şəkildə icrasına start verilibdir. Artıq bu smart layihələrə start verilib. Bəli, İlk olaraq haradan başlanılı? Yenə belə deyim, Hadrutda çəkilən 35 kilovatlıq iki dövrəli xətt. Çox, belə deyək, müasir bir sistemdir. Bununla paralel hansı ki, Şükürbəyli yarım stansiyasından qidalanır həmin xətt. Eyni zamanda, bayaq vurguladığım kimi, Suqovuşan ərazisində də həmin 35 kilovatlıq xəttin, belə deyək, çəkilişi davam edir. Yəni belə. Yəni işlər davamlı olaraq ardıcı şəkildə həyata keçirilir. Təbii ki, çünki həmi plan layihə uyğun olaraq mal materialla təminat məsələsində, istər digər məsələlərdə, işçi məsələlərində yəni heç bir çətinlik yoxdur. Cənab Prezident İlham Əliyevin bu sahəyə ayırdığı xüsusi diqqətin nəticəsidir ki, bugün belə deyək, bu sahədə heç bir axsama mı deyək, hansısa mal material baxımından çatışmazlıq mı deyək, belə bir şey yoxdur. Vaqman, azad olunan ərazilərdə biz elə kadrlardan da görürük. İşlər davam edir və sizin də az öncə vurguladınız ki, orada konkret olaraq iş prosesi dayanmır. Və bəli, hər bu, gün davamlı olaraq bu prosesdə həyata keçirilir. Gördüyümüz bu, iki gün öncə lentə alınıbdır. Bura Qubadlı rayon ərazisidir, hansı ki, Güləbirt yarım stansiyasından mənbə kimi istifadə etməklə, Qubadlı və Cəbrayıl rayonu, daha doğrusu Zəngilan, Qubadlı və Zəngilan ərazisini işıqlandıracaq. Bax, bu xətt, hansı ki, gördüyünüz kimi tamamilə yeni xəttdir, çəkilibdir. Burada da artıq, belə deyək, son tamamlanma işləri gedir. Ən qısa vaxtda, yenə deyirəm, Qubadlı və Zəngilan ərazisində yerləşən xüsusi dövlət əhəmiyyətli binalar, tələbat yaranan yerləri biz elektrik enerjisi ilə təmin edəcəyik. İstərdim, bu azad olunan ərazilərdən əlavə ilə Respublika ərazisində də, yəni digər bizim bölgələrimizdə Azərişıq tərəfindən həyata keçirilən digər layihələrə də diqqət salaq. Məsəl üçün, qış ayları olduğundan nəzərə alsaq, bəzi ucuqar kənd və rayonlarda bizim müxtəlif elektrik enerjisini təminatı baxımından müəyyən problemlərimiz olur. Küləyin əsməsi, eyni zamanda naqillərin qırılması, sıradan çıxması, insanların elektrik enerjisinə belə deyək, fasilələr yaranırdı. Bu problemlərin aradan qaldırılması istiqamətində hansı işlər həyata keçirildi, qarşıdan hansı məqsədlər var idi ki, məhz Azərişıq bu öhdəliyi qoyur qarşısına ki, biz bu il qışı daha rahat, daha optimal şəkildə həyata keçirəcəyik ki, vətəndaşlarımızın elektrik enerjisində təminatı tam təmin edilsin. Belə deyək, İndiyə qədərki dövr üçün adətən baxırdıq ki, mediada da belə gedirdik, Azərişıq qışa hazırlıq dövrü, yaya hazırlıq dövrü, belə-belə-belə. Amma son bir neçə il ərzində görülən kompleks tədbirlər məhz ona hesablanıb ki, bu qışa hazırlıq dövrü və yaxud da yaya hazırlıq dövrü artıq arxivdə qalsın. Nə mənada? Yəni, elektrik enerji təchizatı, bu sistem o dərəcədə etibarlı qurulmalıdır ki, artıq nəyəsə hazırlıq dövrü yox, ümumilikdə dayanıqlı və keyfiyyətli elektrik enerjisiyle abonentlərimizi təmin edək. Məhz bu baxımdan bayaq da qeyd elədim, artıq 500-dən çox kənd və yaşayış məntəqəsi, xüsusilə bu kənd yaşayış məntəqələri seçiləndə adətən ucqar dağ kəndləri, ucqar ərazilər ön plana salınırdı ki, hansı ki, onların qeyd elədiyiniz kimi iqlim şəraiti daha kəskin olan ərazilər var. Həmin ərazilərdə
dayanıqlı, fasiləsiz elektrik enerjisi ilə təmin edək. Bir məqamı da vurğulayım. Məhz bu il yola saldığımız il 2020-ci il ərzində Astaranın 3 kəndi var idi. Dolu, Digo, Sekaşen kəndləri. Hansı ki 30 ildən artıq idi ki o kəndlər elektrik enerji sistemi demək olar ki o kəndlərdə yox idi. Niyə yox idi? Çünki həmin ərazilərdə belə deyək nəqliyyat işləmirdi. Amma bununla belə biz qarşı məqsəd qoymuşduq ki məhz həmin kəndlər 2020-ci il ərzində elektrik enerjisinə qovuşsunlar. Bu Şamaxıda da deyəsən mövcud problem var idi səhvləmirəmsə. Çuxuryurtda. Oranda elektrik enerjisinin yenidən təmin olunması. Bəli, Çuxuryurtda var idi. Sadəcə olaraq belə deyək elektrik enerji təsərrüfat sistem tamamilə yeniləndi, amma Astarada isə həmin o 3 kənddə Dağ kəndi idi. Orada isə ümumiyyətlə yox idi. Orada bizdə bəzi kadrlar da var. Açıq aydın görsəniz ki, bir çox ərazilərdə mal material məhz əllə daşındı. Belə deyək, kənd adamları özləri də böyük həvəslə bizim əməkdaşlara kömək edirlər ki, tək ki onların belə deyək kəndləri, evləri işıqlandırılsın. Bir maraqlı bir nüans da var idi orada. Kənd insanlarla görüş zamanı bildirirdilər ki, biz öz övladımız üçün qonşu kənddən qız istəyəndə deyil. Qız istəyəndə bunlara hə cavabı verilmirdi ki, sizin evlərdə şıx yanmır, kəndimizdə şıx yoxdur. Belə bir maraqlı məqamla qarşılaşmışdıq. Və ona görə yenə deyirəm özümüzü belə deyək. Çox xoşbəxt sayırıq ki, məhz həmin kəndləri də elektrik enerji ilə çox qısa müddətdə təmin edə bildik. Düzdür, ağır bir dövr oldu, ağır bir prosesi idi, amma bununla belə həmin əraziləri elektrik enerjisi ilə təmin edə bildik. Sizin sözünüzə qüvvət, yenə qarşıda duran, təbii ki, bu proses dayanmır. Yola saldığımız il 2020-ci il ərzində 50-dən çox kənddə elektrik enerji sistemi tamamilə yeniləndi və bu proses təbii ki, bu ildə davam edəcək, gələn ildə. Çünki biz bütün ölkəni əhatə edirik, ölkədə də belə deyək, təxminən 3700-dən çox yaşayış məntəqəsi və kənd var. Bunların yenilənməsi prosesi var. Vaqvan, bu 6 il ərzində Azərişığın fəaliyyətini qənaətbəxş hesab eləmək olarmı? Yəni, görülən işlərlə bağlı. Təbii ki, təbii ki. Yəni, bizim qiymət verməyimiz bir qədər, belə deyim, bəlkə də düz çıxmaz, amma yəni, işin içərisindəyik və nələrin baş verdiyini görürük və eyni zamanda hər şeydən öncə biz vətəndaşıq. Ən azı öz evimizdə də hiss eləyirik, öz yaxınlarımızın həyatında da hiss eləyirik ki, hansı ki, elə bir dövrləri yaşamışıq ki, fasilələrlə elektrik enerjisinin verildiyi dövrlər olub, amma şükür olsun ki, bugün Azərbaycanın elə bir bölgəsi yoxdur ki, hansısa saat limitindən və yaxud hansısa fasilələrlə elektrik enerjisi verilsin. Biz əhatə elədiyimiz bütün ölkədə abonentlərimiz, belə deyək, fasiləsiz elektrik enerjisi ilə təmin olunur. Təbii ki, müəyyən bizdən asılı olmayan problemlər də çıxır, hava şəraitinə əlaqədar olaraq, iqlimlə bağlı bəzi problemlər də yaşanır, amma bunlar hamısı müvəqqəti xarakter daşıyır. Çünki bu sahədə iş qurulub, nə mənada 24 saat fasiləsiz fəaliyyət göstərən qəza xidmətlərimiz var. Bu, ümumilikdə bütün ölkə ərazisini əhatə edir qəza xidmətləri 24 saat və bunları da əlaqələndirən 199 çağrı mərkəzimiz var. Yenə də bütün ölkə ərazisindən 24 saat fasiləsiz 199 çağrı mərkəzinə zəng eləmək olar. Elektrik enerjisi ilə bağlı, istənilən problemlə bağlı 199 çağrı mərkəzinə zəng olur və zənglər pulsuzdur. Deyilən belə deyək, şikayətlər dərhal araşdırılır, çeşidlənir və müvafiq belə deyək, xarakterinə uyğun yönləndirilir. 2021-ci ilin ilk aylarında hələ bizi qarşıda digər aylar gözləyir. Konkret olaraq məqsəd olmalıdır və 2021-ci il üçün Azərişığın hansı məqsədləri var? Yəni, qarşıya bu məqsədlər qoyulub ki, 2021-ci ilin sonuna qədər biz bunları artıq yekunlaşdırmalıyıq ya da yenidən qurmalıyıq. Bu istiqamətdə planlarınız nələrdən ibarətdir? Təbii ki, öncə Cənab Prezident İlham Əliyevin müvafiq fərmanına uyğun olaraq digər dövlət qurumları ilə birlikdə öncəliklə işğaldan azad olunmuş ərazilərdə fəaliyyətimiz var. Orada işlər gedir, bayaq da qeyd elədiyim kimi. Ondan başqa ölkənin digər ərazilərində də yeni-yeni kəndlər, yaşayış məntəqələrinin elektrik enerji təsərrüfatının tamamilə yenilənməsi məsələsi var.
Bunlar gündəmdədir. Açılışa hazır olan yarım stansiyalarımız var. Yeni tikilməkdə olan yarım stansiyalarımız var. Təbii ki, yəni elektrik enerji təsərrüfatı bütün ölkəni əhatə eləyir. Eyni zamanda çox elə bir dövrdür ki, belə deyək, innovativ yeniliklərin, smart yeniliklərin tətbiq olunduğu bir sahədə eyni zamanda və biz də belə deyək, bu dövrlə əyaqlaşmaq üçün hətta bəzi məqamlarda belə deyək, qabaqlamaq üçün planlı şəkildə işimizi qurmuşuq və 2021-ci ildə bizim üçün görəcək işlər çoxdur və inşallah ki, nailiyyətlə başa vuracaq. Buna ümid edirik və 2021-ci ilə bağlı planlardan danışdıq, amma nəzərə alsaq ki, elektrik enerjisiz artıq gündəlik həyatımızı belə təsəvvür eləmək mümkün deyil. Sanki elektrik enerjisi bizə artıq bir hava su kimidir, çünki istər-istəməz mütəmadi olaraq gün ərzində əlimizi nə yatsaq, elektrik enerjisinin sərfiyyat orada mütləq olmalıdır. Bəs bu zaman biz, təbii ki, hansısa bir planı həyata keçirəndə, hansı ki 2021-ci ildə də biz bu planı reallaşdıracaq deyirsiniz, beynəlxalq təcrübələrdən yələnilirmi? Yəni, Azərişıq, belə deyək, hansısa bir ölkələrin təcrübəsindən yələnsin, onların hansısa bir qarşılıqlı fikir mübadilələri aparırsın, bu yeniliklərdən istifadə olunsun, var mı belə? Varsa hansı ölkələrlə əməkdaşlıq olunur? Təbii ki, daim, belə deyək, istər beynəlxalq təcrübə olsun, araşdırılır, daim, belə deyək, beyin mərkəzi var, hansı ki, araşdırırıq. Nələr var, nələrdən istifadə olunur, innovativ yeniliklər nələrdir və eyni zamanda gözlənilməz situasiyalar da yaranır, məqamlar da yaranır ki, buna maksimum hazırlıqlı olaq. Məsələn, heç kimin gözləmədiyi ani bir belə deyə, pandemiya dövrü, koronavirusun peyda olması və bunun yaratdığı müəyyən bir problemlər oldu ki, digər qurumlar kimi Azərişıq da dərhal belə deyək, evdən çıxmadan abonentlərə xidmətləri necə göstərə bilər, neyə bilər, bunlardan nümunə kimi, məsəl üçün, siz dediniz, göstərə bilərmi, elektron bildirişlər məsələsi, məsəl üçün. Bunun özünün tətbiqi çox çevik şəkildə, ən, belə deyək, kommunal sferada ilk dəfə Azərişıq tətbiq elədi bunu ki, belə deyək, birbaşa təması, bizim nəzarətçilərlə birbaşa təması olmasın deyə elektron bildiriş. Bu nədir? Qeydiyyatdan keçməklə Azərişıq saytında, bizim rəsmi saytımızda qeydiyyatdan keçməklə hər bir vətəndaşımız, hər bir abonentimiz özünün gündəlik işlətdiyi işığı, ödədiyi, belə deyək, aylıq və hətta illik hansı ayda nə qədər ödəyib, nə qədər istifadə edib, hamısını elektron şəkildə özü evdən çıxmadan asan şəkildə izləyə bilir və artıq elektron şəkildə, belə deyək, istər WhatsApp-na və yaxud da mail adresinə bildirişlər gəlir. Artıq, belə deyək, nəzarətçi gəlib, hansısa formada qapını döyüb, hansısa qəbz qoymur, artıq bildirişlər e-mail vasitəsilə gəlir. Və vətəndaş özü də izləyə bilir ki, bu ay nə qədər istifadə elədi və ödənişi nə qədər olacaq. Bu bizim bir yeniliyi idi. İkinci bir yenilik sayğac oxumaydı. Optik port, hansı ki sayğac oxuma... Bu nəzarətçi gəlir sayğacı, belə deyək, lap belə loru dildə izah eləsək, gəlir sayğaca baxır, onun göstərəcilərini qeyd edir. Bu hansısa bir formada bir rəqəmin, belə deyək, bir səhv yazılması, təbii ki, bu nəzarətçinin, belə deyək, özündən asılı olmadan bir rəqəmin səhv yazılması hansısa bir anlaşılmazlığa gətirib çıxara bilər. Rəqəmlərin dəyişməsinə təsir eləyir. Amma bunun da minimum endirilməsi üçün, belə deyək, təmasın biz sayğacı oxuma tətbiq elədik. Bu nədir? Bir cihazdır. Sayğaca yaxınlaşdırmaqla ani moment, ani belə deyək, sayğacda olan göstəricilər oturur əsas mərkəzə. Bu orada artıq hər hansı bir rəqəmi dəyişməkmi deyək, bilərəkdən, bilməyərəkdən, hansısa bir səhifin getməsi tamamilə minimum menir. Bu mümkünsüz bir vəziyyətə gəlir. Eyni zamanda smart sayğaclar var. Smart sayğaclar üçün ödənişlər gedib hansısa, belə deyək, sıralarda durmaqla, yenə də pandemiya dövründə biz bunu tətbiq elədik. Artıq bir qurğulardır, belə deyək, kart readerlər, bunu vətəndaş alır və ondan, belə deyək, qonşular da istifadə edə bilər və yaxud da qohumlar da istifadə edə bilər və yaxud da hər ailə özü üçün onu istifadə edə bilər. Kart reader telefonda tətbiq etməklə və sayğac kartına ona
belə deyək, qoşmaqla evindən sən bu ödənişləri həyata keçirə bilərsən. Yəni belə deyək, vətəndaşların daha da daha rahat, asanlaşdırırsınız. İşini daha asanlaşdırmaq, evindən çıxmadan belə deyək, elektrik enerjisinə yaranan borcu örgənmək və yaxud da yaranan borcu ödəmək, yəni harasa gedib hansısa sırada dayanmaq, gözləmək ki, ödəniş eləsin və yaxud da yəni bunların minimumu endirmək üçün bu tətbiqlərin hamısı belə deyək 2020-ci il ərzində. Bu pandemiyanın yaratdığı bir reallıq idi. Bu reallıqla ayaqlaşdıq. Təşəkkür edirəm Vaqif müəllim və ümid edirəm ki, 2021-ci ildə də qarşıya qoyulan hədəflər özünü uğurlu şəkildə təsdiqləyəcək və bir daha sizə öz dərin təşəkkürümü bilirəm. Studiyamızda qonaq oldunuz və Azərişığın sizlə başda olmaq şərti ilə bütün əməkdaşlarına təbrik edirəm. Qeyd edim ki, Real Interview-da biz Azərişığın yaranmasının 6 illiyini müzakirə edirik və ən əsası da qurumun bu 6 il müddətində gördüyü işlər, bundan sonra qarşıya qoyulan hədəfləri müzakirə edirik. Qonağımız elə Azərişıq Asıl Səmra Cəmiyyəti Mətbuat Xidmətinin rəhbəri Vaqif Aydınoğlu idi. Bizdən hələlik bu qədər. Siz səhriyalı izləməyə davam edin.